Salam, hörmətli kanal izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 90-cı MTK yaşayış kompleksində yeni 3 otaqlı mənzilimiz satışa çıxıb. Gördüyünüz kimi mənzil təmirsizdir. Çanta qovşaqları ayrı-ayrıdır. Mənzilimiz 9 mərtəbəli, binanın 9-cu mərtəbəsində yerləşir. Ümumi sahəsi 92 kvadrat metrdir. Gördüyünüz kimi patolog, divarlar, elektrik, santexnik işləri hazırdır. Bu yataq otağıdır. Daha bir yataq otağı. Bu mənzilimizin mətbəxi olacaq. Şov olmadığı üçün tam aydın şəkildə görsənmir. Hörmətli kanal izləyicilərimiz, abunə olmayı unutmayın.